Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Realist İnformasiya Agentliyinə müsahibəsində Şirin hər iki ölkə haqqında təhdid xarakterli fikirlər səsləndirib. Kimsə Rusiyanın güclü və zəif tərəflərini hiss etməyə çalışırsa, o zaman yaxşı işləyən kəlibri və İskəndərlər hiss edəcəklər. Hazırki prosesdə fürsətdən istifadə edən bəzi dövlətlər hiləgərcəsinə Rusiya ilə münasibətləri gərginləşdirməyə çalışır, bəzi həll olunmamış ərazi məsələləri ilə bizi şantaj edirlər. Bununla bağlı həm Yaponiyadan, həm də Azərbaycanın hazirlik və idarələrindən müvafiq bəyanatlar verilir. Mən Tokyo və Bakıya xəbərdarlıq edirəm. Əgər kimsə bizim döyüş effektivliyimiz və dövlətimizin Ukrayna istiqamətində qüdrəti barədə nəticə çıxarmağa çalışırsa, demək istəyirəm ki, ehtiyatlar hətta cəlb olunmayıb. Ən güclü silah növləri isə hələ istifadə olunmayıb.